Milli şəhər salma forumunda xarici ölkələrin nümayəndələri iştirak edirlər. Burada beynəlxalq memarlar öz təqdimatlarını edir, təcrübələrini digərləri ilə bölüşürlər. Bu barədə Prezidentin Zəngilan rayonunda xüsusi nümayəndəsi Vahid Hacıyev Milli şəhər salma forumunda jurnalistlərə açıqlaması zaman deyib. Bildiyiniz kimi bugünləri biz Milli Urban Forumda iştirak edirik. Bir neçə ay bundan öncə Katowice'da, Polşada keçirilən deməli, Dünya Urban Forumda biz Azərbaycan delegasiyasında orada iştirak etmişik. Və bugün artıq Milli Urban Forumu biz Azərbaycanda qeyd edirik. Məhz keçək dünənləri Ağdamda və bugünləri artıq Ad Universitetində. Əlbəttə ki, bu çox önəmli və nüfuzlu forumdur. Biz də Azərbaycan delegasiyası Ümumi Qarabağda bərpa və qoruculuq işlərlə bağlı öz təqdimatları verdik. Öz praktikamızı, işlər praktikamıza da digər qurumlara, təşkilatlara, beynəlxalq təşkilatlara görüşdük. Prezidentin xüsusi nümayəndəsi Zəngilandakı yenidən qurma işlərinə diqqət çəkib. Vahid Hacıyev bildirib ki, şəhərin yüksək standartlarla təkmilləşdirilməsi üzərində işlər davam edir. Bu ilin mayın 28-də Zəngilanın baş planı artıq prezidentə təqdim olunmuşdur və həmin baş plan əsasən əgər Zəngilan şəhərindən danışırıqsa, təbiətlə ahəng və deməli, yaşadığı orada sakinlər üçün kifayət qədər komfortlu şəraitlər yanacaq. Orada tikilən evlər kiçik mərtəbəli və müasir evlər olacaq. Əlbəttə ki, smart konsepsiyalar, ağıllı konsepsiyalar həmin şəhərdə də tətbiq olunacaq. Prezidentin xüsusi nümayəndəsi Vahid Hacıyev onu da əlavə edib ki, Zəngilanda iyul-sentyabr aylarında 66 ailəyə Ağal kəndindəki evlərin açarları təqdim olunub. Ağal kəndində 200 ev tikilib, daha 150 evin tikilməsi planlaşdırılır. Hal-hazırda Ağalı kəndində yaşayırlar və növbəti evlər hazır olunan kimi növbəti ailələr deməli, köçürülmə planlaşdırılır. Digər kəndlərin də təmər qoyulması planlaşdırılır. Prezidentin xüsusi nümayəndəsinin sözlərinə görə əsas məqsəd insanların rahat və təhlükəsiz yaşaması üçün lazım infrastrukturun yaradılmasıdır.